Vətən mənə oğul desə nə derdim? Mamur olub qayasında bitərdim. Azərbaycan igidləri son hadisələrdə bir daha sübut etdi ki, vətənin şanında deyilən sözlər əsəs xətinə değirmir. Həqiqətən 44 günlük vətən müharibəsində göstərdi ki, vətənin daşı igidləri yastığı, qarıysa yorğanlardır. Qarabağın hamını birləşdirdi. Dəmir yumruq olub dünyaya gözümüzü göstərdik. Bölgələrə ayrılmadan hamı bir ürəklə Qarabağda döyündü. Saburovat rayonu, Mürşəli kənd sakini Musayev Fəqan Salih oğlu da vətən dar gündə əlinə silah alıb döyüşə gedənlərindəndir. Xüsusi təyinatlı qüvvələrinin əsgəri olmuş igidimiz Füzüllü rayonunun istiqamətində döyüşdə belindən və ayağından yaralanaraq qazı kimi yerinə düşməyə bilərəm, bizim düşmənimizlə, qan düşmərimizlə süpəşpərə olmusam. Bizim balalarımızın qanını almısan. Ona görə bütün özümüz adına mən söyləyirəm, bütün şahid ailələri adından deyirəm, biz sizə minnətdarıq. Biz bundan sonra azad yaşayacağıq və sizlərin hesabına yaşayacağıq. Siz de öz gücünüzle, öz harasatınızla her ne iş görmüşsünüz, Ali Başkomandanımızın sarancamı olup, rayı olup, başaracağı olup, bilgi olup, siyaseti olup. Biz o Ali Başkomandanımızı bundan sonra en büyük rütbede görmek istiyoruz. Muharebenin kanunları budur. Muharbede galip gelen taraf en büyük rütbe sahibi olmalıdır. Biz de onu Azerbaycan'ın bütün dünya misalmanları, bütün dünya üzere en büyük bir şərərdəc görməyəcək. Allah sağ ömrü versin, Allah sağdan çağırıb versin. Şərh şurada bütün qazilərə Allah ömrü versin. Minlərlə rayon sakini elimizin igid oğlunu qarşılamağa gəliblər. Bütün qazi qardaşlara can sağlığı, şəhidlərimizə Allahdan rəhmət diləyirik. Kanalı abuna olub bəyənməyi unutmayın. <laughs>